Azərbaycanda nigah yaşı üzürlü səbəb olsa belə bir il azaldılmayacaq. RTV reporta istinadən xəbər verir ki, bundan bağlı Ailə Məcəlləsinə dəyişiklik layihəsi parlamentin bugünkü iclasında 3-cü oxunuşda müzakirəyə çıxarılıb. Mövcud qanunvericiliyə əsasən üzürlü səbəblər olduqda nigaha daxil olmaq istəyən və nigah yaşına çatmamış şəxslərin yaşadıqları ərazinin müvafiq icra hakimiyyəti orqanı onların xahişi ilə nigah yaşının 1 ildən çox olmayaraq azaldılmasına icazə verə bilər. Dəyişikliklə qanun müddəası ləğv olunur. Müzakirələrdən sonra dəyişiklik layihəsi səsverməyə çıxarılaraq 3-cü oxunuşda qəbul olunub.